Uşaqlarımın bu sualı qarşısında aciz qalmışam. Niyə ailə quranda seçimi atamızla etdin? Dedim ki, qızım böyüyərsən, bu haqda danışarıq. İndi bu haqda danışmaq istəmirəm. Big Az xəbər verir ki, bu sözləri əməkdar artist Lalə Məmmədova ATV Magazin Onlarla proqramında deyib. Müğənni ayrıldığı həyat yoldaşı İlham Qafarovdan danışıb. O bildirib ki, keçmiş əri qızları ilə görüşmür. Qızım ayrılıq səbəbini soruşur. Amma demirəm, indi onun bunu bilmək yaşı deyil. Zaman keçəcək, biləcək. İstəmirəm onların gözündən salım. Qoy onların ataları gözlərində necədirsə, elə də qalsın. Mən tərəfdən bir problem yoxdursa, istəyəndə atalarını görsünlər. Amma qarşı tərəf can atmır ki, uşaqlarını görsün.